Salam, mən Məmmədliş Küpə. Bugün inanırıq ki, bu maşın bizim olacaq. Mən Cəlalova Gülarə, Qəbələ rayonundan gəlmişim. Ümid edirəm ki, bu maşını qazanaraq Qəbələ rayonuna aparacağım. Salam, mən Əlim Sazadə. Bu günlərin bu maşını mən qazanacağım. Bu günləri mən bu maşın üçün gəlmişəm və bu maşını Qırdalana aparacağım. Biz İsmailovalar ailəsi bugün bu maşını qazanacaq. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Kontaktın keçirdiyi Şiş Qoşa kampaniyası çərçivəsində biz həftənin finalındayıq. Və ola bilsin ki, bizim finalçılarımız bugün bax Volkswagen ID.4 ilə ayrıldılar buradan. Ona görə sona qədər bizimlə bərabər qalın və gəlin baxaq görək bizim iştirakçılarımız bugünə hazırdır ya yox. Qarışılayın, Süleymanov Rasim, dəvət edək alqışlarla. Rasim bəy, ümumiyyətlə, nə əldə etmişdiniz? Mən soyuducu. Soyuducu? Birinci şeş atanda 5%. 25%. Üçüncü de 1000 manat. Üçüncü de yani... Değerinde soyuducu. Aldığınız məhsulun değeri size geri döndü. Bəli, bəli. Artık faydalanmışsınız. Bəli, bəli, televizor götürmüşüm. İsmailova Kemalini gürültülü alqışlayaraq dəvət edirik bizim yanımıza. Nə almışdınız? Telefon götürmüşdüm. Musazadə əlini alqışlayaraq dəvət edirik bizim yanımıza. Nə əldə etmişdiniz? Apple Pencil. Apple Pencil. Təbriklər. Cəlilova Gülarə xanımı gürültülü alqışlarla dəvət etmək istəyirəm ailə üzvlərinizlə bərabər bizim yanımıza. Çox böyük ümidlərlə gəlmişəm. Bu maşın mənə qismət olacaq. Hətta bu qədər iddialısınız. Nə əldə etmişdiniz? Soyuducu. Soyuducu. Növbəti iştirakçımız hal-hazırda Məmmədli Şüküfədir. Nə əldə etmişdiniz? İstəyərdim ki, bax, bu haqda qısa məlumat verəsiniz. Soyuducu əldə etmişdik. Siz şeş qoşa atsaz, bu maşın sizin olacaq. Amma mən o şeş qoşanın əvəzinə super bir notebook təqdim edeyim. Nə düşünürsünüz? Belə deyək də, məndə həm notebook, həm iPad, həm telefon, həm Apple Pencil hamısını yığmışıq. Ona görə də sadəcə şansımı yoxlamaq üçün maşın üçün gəldim. Aspirator, yanında bir dənə soba təqdim edək. Nə düşünürsünüz? Yox, çox sağ olun. Ancaq maşın. Gəlin, mən sizə əla bir soba təklif edeyim. Onu götürün, amma şeş qoşanı atmayın. Bir dənə iPhone təqdim edin. Maşın odaq, iPhone da qısmaq. Dəqiq, ancaq maşın. Bəli, ucuzsaq da ucuzsaq da maşın. Olivia'dan sizə nə təklif edeyim? Bir illik şampun ehtiyatını sizə təqdim edirəm Olivia'dan. Çox keyfiyyətli. İnanırsınız, məncə bütün qəbələni kimizdirə bilərsiniz. Yəni, şampun çox olacaq. Nə düşünürsünüz? Yox, maşın istəyirəm. Maşın. Çox keyfiyyətli məhsullar təqdim olunur Olivia'da. Götürürsünüz, gedirsiniz. Nə düşünürsünüz? Yox. Yox. Çox sağ olun, Allah razı olsun. Bugün ancaq maşındır fikrim. Əli bəy dəvət edirik hal-hazırda. Bizim yanımıza, yəqin ki, ailə üzvləriniz bilir də, qoşulursunuz. Nə dedilər? Hamı çox sevinir. Maşını gözləyirlər ki, maşını udaq, maşını aparaq işarıya, inşallah. Qonaq otağı üçün dəst istəmirsiniz. Yox, biz siz necədir? Yəni, biz geri çəkilmirik. Utsa kim sürəcək? Evlatlarım. Aha. Ay, sağ ol, ay, sağ ol. Əla. Beşdən birə kimi sayırıq bir yerdə, dostlar. 5, 4, 3, 2, 1. Şiş qoşa! Təbii gedirik! Bol! Təbrik edirəm sizi! Gürültülü alqışlayaq dostlar!
Siz gəlin mərkəzə, siz gəlin mərkəzə. Gəlin alqışlayaq. Gürültülü alqışlayaq dostlar. Məhsulun dəyərinin 100%-ni götürdünüz. İndi Olivia'dan sizə bu hədiyə də təqdim olunacaq. 100%-ni geri aldınız. Təbrik edirik, alqışlayırıq. Bu bir. Bu da sizin. Kontaktdan hədiyə sizindir. Və əsas məsələ. Maşın. Alqışlayaq dostlar. Volkswagen IC4. Mən sizə görə çox sevinirəm. Alqışlayırıq sizi. 5, 4, 3, 2, gürültü alqışlayırıq sizi. Yüz faiz məhsulun dəyərini geri aldınız. Alqışlayaq dostlar. Eyni zamanda indi əməkdaşımız Olivia'dan sizə əla bir hədiyə boğçası təqdim edəcək. Olivia mağaza var şəbəkəsində. Siz özünüz və kiçikdən böyüyə bütün ailə üzvləriniz üçün gözəllik, baxım, şəxsi qulluq məhsullarını geniş çeşiddə əldə edə bilərsiniz. Özü də ən münasib qiymətlərdə. Yolunuzu Olivia'dan mütləq salın. Və kontaktdan bu hədiyə sizindir. Təbrik edirik sizi. Təşəkkür edirəm. Çox sağ olun. Alqışlayaq. Kontakt sevindirir. Əla. Təşəkkürlər. Çox sağ olun. Aha. Sağ ol. Sağ ol can. Qazandım maşını. Sağ ol can. Sağ ol. Ukrayna dairəsində yerləşən kontaktın mağazasındayıq.